Sən hardan biləsən, yaşamaq nədir? Fələklə üz-üzə gəlməmisənsən. Ürəyin od tutub alışmayıbsa, hər yanın kədərə bulaşmayıbsa, vicdanın susmağa çalışmayıbsa, sən hardan biləsən, yaşamaq nədir? Qolunla gözünü silməmisənsə, dəli tək dərdinə gülməmisənsə, yaşaya-yaşaya ölməmisənsə, sən hardan biləsən, yaşamaq nədir? Gündüzlər gecəyə qaçmamısansə, namərdə süfrəni açmamısansə, gözlərin yol çəkib susmamısansə, sən hardan biləsən, yaşamaq nədir?